Prezident İlham Əliyev bugün BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının FAO-nun baş direktoru Gu Donggyunu video formatda qəbul edib. Good morning. Sabahınız xeyir. Sabahınız xeyir, möhtərəm prezident. Cənab baş direktor və nümayəndə heyətinin üzvləri, xoş gəlmisiniz. Sizi görməyə çox şadam. Çox şadam ki, nümayəndə heyətinizlə birlikdə ölkəmizdə səfərdəsiniz. Biz FAO ilə Azərbaycan arasında tərəfdaşlığın səviyyəsindən çox məmnunuq. 7 il əvvəl imzalanmış razılaşma faktiki olaraq əməkdaşlığımızın yeni formatını yaratdı. Ümidvarıq ki, qarşıdakı illərdə biz bu səmərəli tərəfdaşlığı davam etdirəcəyi, xüsusilə indi hər bir ölkə, o cümlədən Azərbaycan üçün ərzaq təhlükəsizliyi ilə bağlı məsələlərin getdikcə daha çox əhəmiyyət kəsb etdiyi bu çətin zamanda. Çünki kənd təsərrüfatı məhsullarını ixracında artım olduğuna baxmayaraq, biz hələ də kənd təsərrüfatı məhsullarını idxal edirik. Ona görə də düşünürəm ki, bu bizim ərzaq təhlükəsizliyi ilə bağlı gələcək planlarımızı, ümumi regional inkişafı müzakirə etmək və yeni çağırışları həll etmək baxımından vacibdir. Görüşümüz zamanı qaldırmaq istədiyim məsələlərdən biri də işğaldan azad edilmiş ərazilərdə kənd təsərrüfatının inkişafı ilə bağlı planlarımızdır. Azərbaycan ərazilərinin işğaldan azad edilməsi nəticəsində hazırda biz infrastrukturun, o cümlədən kənd təsərrüfatının inkişafı baxımından həmin torpaqların işlənilməsinin aktiv mərhələsindəyik. Çünki işğaldan azad edilmiş ərazilərdə kənd təsərrüfatı potensialı həqiqətən də çox böyükdür. Bu ərazinin fərqli təbiəti, iqlim qurşaqları və həm yerli istehlak, həm də ixrac üçün istehsalımızı əhəmiyyətli dərəcədə artırmaq imkanı var. Hazırda biz işğaldan azad edilmiş ərazilərdə kənd təsərrüfatının inkişafının planlaşdırılması mərhələsindəyik. Və ona görə də sizin dəyərli tövsiyələriniz yüksək qiymətləndiriləcək. Ümumilikdə, Azərbaycanda kənd təsərrüfatının inkişafı hökumətimiz üçün prioritetlərdən biridir. Çünki birincisi hazırda hər bir ölkə üçün, ola bilsin ki, bir neçə il əvvəl olduğundan daha vacib olan ərzaq təhlükəsizliyidir. Bizim üçün ikinci məsələ odur ki, bu bizim artmaqda olan qeyri-enerji ilə bağlı ixracımızın mühüm hissəsini təşkil edir. Bu ilin 3 ay ərzində Azərbaycanda qeyri-enerji ixracında artım 45% olub. Əlbəttə ki, bu məşğulluq baxımından əhəmiyyətlidir. Çünki əhalimizin demək olar ki, yarısı kənd yerlərində yaşayır. Ona görə də bu insanlar üçün kənd təsərrüfatı əsas gəlir mənbəyidir. Siz yəqin ki, bizim islahatlarımızdan, hökumətin fermerlərə verdiyi subsidiyalardan, dəstəkdən xəbərdarsınız. Fermerlər hər hansı vergidən, o cümlədən torpaq vergisindən azaddırlar. Həmçinin biz fermerlərə güzəşli, aşağı faizlərlə kreditlər verdik. Bütün bunlar kənd təsərrüfatının sürətli inkişafı üçün imkanlar yaradır. Lakin əlbəttə ki, biz xüsusilə indi, ərazilər işğaldan azad ediləndən sonra hər şeyi düzgün planlaşdırmalı və müasir texnologiyalar tətbiq etməliyik. Beləliklə, müzakirə edilməli çox məsələlər olacaq. Mən həqiqətən də çox şadam ki, söhbət etmək və birlikdə görə biləcəyimiz başqa işlərə nəzər salmaq imkanımız var. Bir daha xoş gəlmişsiniz. Sizə Azərbaycanda yaxşı vaxt keçirməyi arzu duyuram. Təşəkkür edirəm, möhtərəm prezident. Həmçinin mən sizin çox şaxəli, gözəl, əlverişli mövqədə yerləşən ölkənizə səfərə gəldiyimə görə çox şadam. Bu, unikal ölkədir. Çox şadam ki, sizin ölkənizdə səfərdəyəm. Yalnız ona görə yox ki, unikal mövqədə yerləşirsiniz. Həm də ona görə ki, ərzaq sistemləri və kənd təsərrüfatının inkişafı üçün böyük potensial var. Tərəfinizdən də
güclü dəstəklənən agroelektron ticaret veya rəqamsal kent təsarifatı ve ərzaq, həbələ kent yerlerinin rəqamsal inkişafı xüsusi əhəmiyyətə malikdir. Mən bu təşəbbüsləri dünyada təşviq etmək və təşkilata üzv olan ərazi baxımından Azərbaycan kimi ölkələrlə paylaşmaq istərdim. Golden Gün Bakıda keçirilən gələcəyə baxış rəqəmsal kənd təsərrüfatına keçid beynəlxalq konferansının önəmini vurğuladı. Ölkəmizə səfər edərək bu tədbirdə şəxsən iştirak etməsindən məmnunluğunu bildirdi. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının baş direktoru dedi. Beləliklə hesab edirəm ki, bu bizim üçün sizdən, həmkarlarınızdan öyrənmək baxımından yaxşı fürsətdir.